Herkese salam əziz izləyicilər. Bu günləri Aygün Məcidovanın Riyaziyyatdan Testlər Vəsaitinin növbəti səhifəsini 18-ci səhif və 16-cı testinin izahını verəcəm. Gəlin görək 16-cı testdə hansı tapşırıqlar verilibdir. Adətən daha çox məsələlərə yer verilibdir. Elə məsələlər olduğuna görə də ətraflı şəkildə izahını verəcəm. Deməli, birinci tapşırığımızda əməlləri yerinə yetirin. Burada yenə toplama əməlidir. Burada ədədlər, iki rəqəmli ədədlər alt-alta qeyd olunubdur. Yəni, əgər beyninizdə rahat şəkildə hesablaya bilmirsinizsə, iki rəqəmli ədədləri bu şəkildə yazaraq hesablaya bilərsiniz. Necə? Mərtəbə vahidlərini eyni mərtəbə vahidlərinin altından qeyd etməlisiniz. Təkliyi təkliyin altından, onluğu onluğun altından, yüzlüyü yüzlüyün altından və s. bu şəkildə qeyd edərək hesablama apara bilərsiniz. Burada 4 və 2-ni topladıqda 6, 2 və 3-ü topladıqda cavab 5 edər. Yəni toplam 56 edəcək. Digərlərini də özünüz hesablaya bilərsiniz. İkinci tapşırımıza keçək. Nədir? İki ədədin cəmi 45-dir. Ədədlərdən biri digərindən 7 vahid çoxdur. Kiçik ədəd neçədir? İki ədədin cəmi. Deməli, iki ədəd var. Bilmirəm bunlar hansılardır. İlk öncə qeyd edirəm. Deyir ki, ədədlərdən biri digərindən 7 vahid çoxdur. Kiçik ədəd neçədir? Birinci ədədi bilmədiyimə görə x. İkincini isə deyir ki, biri digərindən 7 vahid çoxdur. Yəni, bundan 7 vahid çoxdursa, x üstə gəlinsin, 7 yazıram da, düzdürmü? Çünki bu ikinci ədəd birinci ədəddən çoxdur da 7 vahid. O səbəbdən bu şəkildə qeyd etdim. Cəmi deyir 45-dir. Kiçik ədəd neçədir? Yəni, kiçik bu olacaq. Baxın, bizdən bunu soruşur. Gəlin bunu tənli şəkilində hesablayaq. Birinci ədədimi qeyd etdim, daha sonra ikinci ədədimi qeyd edirəm. Bərabərdir 45. Bu ifadəni biraz yığcamlaşdırıram. X-ları topladıqda 1x-ın üzərinə 1x gəldikdə edir 2x. Üstə gəlinsin 7 bərabərdir 45. Bu hansı əməldir? Toplama əməldir. Məhçub toplananı tapdıqda nə edirik? Toplanan toplanan cəm. Məhçub toplananı tapdıqda cəmdən məlum toplananı çıxırıq. Yəni 2x bərabərdir 45-dən çıxacam 7-ni. 2x də bərabərdir 45-dən 7-ni çıxdıqda alaram mən 38. Burada bərabər qoymadım. Burada da nədir? Vuruq, vuruq, hasil. Məhçul vuruğu tapdıqda hasili bölərəm məlum vuruğa. Yəni 38-i böləcəm 2-yə. 38-də 2-yə böldükdə alaram cavab 19. Deməli, kiçik ədəd 19. Böyük ədədim isə, yəni digər o bir ədədim isə 19-un üzərinə 7 gəlirəm, edər 26. Həqiqətən də 26-ın üzərinə 19 gəldikdə cavab edir 45. Deməli, doğru variant B variantı olacaq. Baxın, görürsünüz, hər ikisi verilib. 26 da verilib, 19 da verilib. Bizdən kiçik ədəd soruşulduğuna görə biz 19-u qeyd edirik. Üçüncü tapşırığımıza keçək. Lövhəni təmizləyim ilk öncə. Nə deyir üçüncü tapşırıqda? Düşərgədə 100 uşaq istirahət edirdi. Birinci dəstədə 34 uşaq vardı. Bu, ikinci dəstədəki uşaqların sayından 12 nəfər az idi. Üçüncü dəstədə neçə uşaq istirahət edirdi? Deməli, uşaqlar düşərgəyə gedirdilər istirahətə. Birinci, deməli, iki dəstə var. Daha doğrusu, üç dəstə var. Gəlin, qeyd edək dəstələri. Birinci, ikinci. Verilənləri mütləq şəkildə qeyd edin ki, məsələni sonuna qədər hesablaya biləsiniz. Birinci dəstədə 34. Baxın, nə deyirsə onu qeyd edirəm. İkinci dəstədəki uşaqların, deməli, bu, birinci dəstədə 34 uşaq vardı. Bu, ikinci dəstədəki uşaqların sayından 12 nəfər az idi. 12 nəfər az idisə, yəni bu, ikinci dəstədəki uşaqların sayından 12 nəfər az idisə, deməli, mən burada 34-ün üstünə 12 gəlməliyəm ki,
Burada çox ədəd olmalıdır ki, bu bundan az olsun da 12 vahid, düzdürmü? O da deyir 46. Deməli, ikinci dəstədə 46 uşaq var imiş. Üçüncü dəstədə neçə uşaq istirahət edirdi? Bilmirəm neçə uşaq. X qeyd etdim. Lakin bilirəm ki, 3'ü bir yerdə nə qədərdir? 100 uşaqdır. Heç nə, bunu tənliyə şəklində qururam. Yəni, 34 üstə gəlinsin 46 üstə gələk x bərabərdir 100. Deməli, burada necə olacaq? Əziz izləyicilər, yenə bunu ilk öncə ifadəni biraz yığcamlaşdıraq. 34 ilə 46-nı topladıqda edər 80. Burada məhçul toplananı tapdıqda nə edəcəm? Cəmdən məlum toplananı çıxacağım. Yəni, 100-dən 80-i çıxacağım. O da edər 20. Bərabərdir 20. Burada, deməli, 3-cü dəstədə 20 uşaq olmuş olar. Doğru variant B variantı olacaq. 4-cü məsələyə baxaq. Həsən fikrində tutduğu ədədə əvvəlcə 23, sonra isə 20 əlavə etdikdə 72 alındı. Həsən fikrində hansı ədədi tutmuşdu? Baxın, fikrində tutduğu ədəd, məlum olmayan ədəd bunlar verilirsə, şərtdə bunları yaxşı olar ki, x ilə və yaxud da hər hansı bir simvolla işarə edə bilərsiniz. Gəlin, nə deyirsə onları qeyd edək. Baxın, deyir fikrində tutduğu ədədə. Bilmirəm neçə tutubdu. Ona görə x qeyd edirəm. Deyir, əvvəlcə 23. Sonra deyir ki, 20 əlavə etdikdə neçə alıb? 72 alındı. Bərabərdir 72. Deyir fikrində hansı ədəd tutmuşdu, onu tapmalıyıq. Baxın, görürsünüz, belə bir tənliyə alındı. Gəlin, bu tənliyi işləyək. 23 ilə 20-ni topladıqda alarıq 43. Daha mən çox uzatmıram, çünki vaxt da yoxdur. Burada x üstəgəlsin 43 bərabərdir 72. Məhçul toplananı tapmağımız üçün cəmdən məlum toplananı çıxırıq. Yəni, x bərabərdir 72-dən. Mən çıxıram 43-ü. X da bərabərdir. 72-dən 43 çıxsam, mən alaram 29. Deməli, burada nə deyir? Fikrində tutduğu ədədi deyir. Deməli, doğru variant A variantı olacaq. 5-ci məsələyə gəldik. Biraz belə edək. Aha. Nə deyir burada? Deyir ki, Xəzərin sahillərində dincəlmək üçün Moskvadan 25 nəfər, Kiyevdən isə bundan 30 nəfər çox adam gəlmişdi. İki şəhərdən cəmi neçə adam dincəlməyə gəlmişdi? Deməli, hansı şəhərlər var? Moskva və Kiyev şəhəri var. Moskvadan 25 nəfər. Kiyevdən isə deyir, bundan, yəni 25-dən 34 nəfər çox adam gəlmişdi. Çox deyirsə nə edirəm? Əlbəttə topluyuram. 25-in üzərinə gəlirəm 34. Deməli, neçə edir? Toplam 59 edir. Deməli, Kiyevdən 59 nəfər gəlib. Deyir, iki şəhərdən cəmi neçə nəfər gəlib? Moskvadan 25, Kiyevdən isə 59. Toplam 84 nəfər gəlib. Deməli, doğru variant A variantı olacaq. 6-cı məsələyə baxırıq. Samir və Anar şahmat yarışında iştirak edirdilər. Onlar birgə oynadıkları zaman Samir 8 oyun oynadı. Anarın neçə oyun oynadığını tapın. Gəlin, baxaq. Lövhəni təmizləyim ilk öncə. Baxın, burada heç nə verilməyibdir. Sadəcə olaraq bizdən düşünülməyi tələb edir. Deyir, Samir və Anar şahmat yarışında iştirak edirdilər. İkisi də gediblər, iştirak edirdilər. Onlar deyir, birgə oynadıkları zaman, birgə ha, eyni vaxtda, yəni hər ikisi qarşı-qarşı oynadıkları vaxtda, Samir 8 oyun oynayıbdır. Deyir, əgər Samir 8 oyun oynayıbdılarsa, birgə oynadıkları zaman,
Anar neçə oyun oynamış olur? Əlbəttə, əgər bunlar qarşılıqlı oturub oynayırlarsa, Samir 8 oyun oynayırsa, deməli Anar da 8 oyun oynayır ki, bunlar birgə oynamış olurlar da. Deməli, Anarın neçə oyun oynadığını tapın deyirsə, 8 oyun. Çünki qarşılıqlı oynayırlar da, düzdür mü? O səbəbdən cavab 8 olacaq. 7-ci məsələyə baxaq, sinifdə cəmi 42 şagird var. Tənəffüs vaxtı 23 şagird yeməkxanaya, 13 nəfər şagird isə məktəbin həyətində gəzintiyə çıxdılar. Sinifdə neçə şagird qaldı? Deməli, 42 şagird var. Var 42 şagird. Tənəffüs vaxtı 23 şagird yeməkxanaya, 23-ü yeməkxanaya, 13 nəfər şagird isə məktəbin həyətində gəzintiyə çıxdılar. Sinifdə neçə şagird qaldı? 42-dən ilk öncə çıxıram 23-ü bərabərdir. 42-dən 23 çıxdıqda alıram 19, 19-dan da 13 çıxsam alaram 6. Deməli, sinifdə 6 şagird qalmış olur. 8-ci məsələyə baxaq. Mağazaya 32 ədəd qadın kostyumu, bundan 22 ədəd çox kişi kostyumu gətirdilər. Mağazaya cəmi neçə kostyum gətirdilər? Kişi və qadın kostyumları gətirilibdir. Deməli, qadın kostyumu 32 ədəddir. Kişi kostyumu isə bundan, yəni 32-dən 22 ədəd çoxdur. Nə edirəm mən? 32-nin üzərinə gəlirəm 22-ni. Deməli, neçə edir? 54 edir. Deməli, kişi kostyumu 54 ədəddir. Deməli, nədir? Cəmi neçə kostyum gətirdilər? Heç nə 54-ün üzərinə gəlirəm mən 32. O da bərabərdir. 86 edər. Doğru variant C variantı olacaq. 9-cu məsələyə baxaq. Maşının bakında 60 litr benzin vardı. Gün ərzində 20 litr benzin işlədildi. Bakda neçə litr benzin qaldı? Gün ərzində 20 litr istifadə edilibdirsə, 60-dan 20-ni çıxaram. Cavab da qalar 40. Bu qədər sadə. 40 litr. Doğru variant A variantı olacaq. 10-cu məsələ. Vedrə 12 litr su tutur. Samir 2 belə vedrə su gətirdi. Samir neçə litr su gətirdi? Deməli, bu vedrədir, əziz izləyicilər. Bu vedrə nə qədər tutur? 12 litr tutur da, düzdür mü? Deyir, Samir 2 belənçə vedrə ilə su gətirdi. Yəni, bu vedrəni götürdü, 2 dəfə getdi, su gətirdi. Samir neçə litr su gətirdi? Heç nə, 12-ni 2 dəfə toplayaram. Bərabərdir 24. Doğru variant C variantı olacaq. Bu qədər əziz izləyicilər, test 16-nın da sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənməyi, fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşərik. Sağ olun.